Avropa İttifaqına üzv ölkələrin səfirləri Rusiyaya qarşı 11-ci sanksiyalar paketini razılaşdıra bilməyiblər. Polşanın Avropa İttifaqındakı daimi nümayəndəsi Andrzej Sadus bildirib ki, bir sıra texniki məsələlərlə bağlı ekspertlərin təhlilinə ehtiyac var. Rəsmi Varşava Rusiyanın nəqliyyat şirkətlərinə hədəf alan sanksiyaların, həmçinin Rusiyanın nüvə sektoruna qarşı cərimələrin tətbiqində israrlıdır. Sanksiyalarla bağlı razılığın gələn həftə əldə olunacağı gözlənilir.